Salam değerli izleyiciler, zahmet olmasa videonu beğenip kanala abone olun. Preylerde Xankendi Azerbaycandır yazın. Ermənistanın başnaziri Nikol Paşinyan bəzi dairələrə bildirib ki, oktyabrın 31-də Soçi'de keçiriləcək üç tərəfli görüşdə ölkədə hakimiyyət dəyişikliyi təhlükəsi olsa belə, sülh müqaviləsinin Rusiya variantını imzalamayacaq. Axaraz xəbər verir ki, bu barədə haparak məlumat yayıb. Paşinyan onu da deyib ki, xalq hakimiyyətinin tərəfindədir və o Rusiyanın təhdidlərindən qorxmur. O bildirib ki, Azərbaycan Prezidenti Əliyev də Qərb variantının əleyhinə olduğundan saziş yaxın vaxtlarda imzalanmayacaq məlumatda deyilir. Ermənistan hökuməti Qərbin təklif etdiyi sülh müqaviləsi variantını ilin sonuna kimi imzalayacağı və bununla da Artsaxın nəhayət Azərbaycana təhvil veriləcəyi ilə bağlı bəyanatlarla kifayətlənsə də. Erməni müxalifəti siyasi sahədə qarşıdan gələn üç tərəfli görüş ərəfəsində Artsaxda güclü etiraz aksiyalarının hazırlandığını qeyd edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.